Öküz ilində doğulanların proqnozları. Yeni ilin ilk 3 ayı öküzlər üçün çox mürəkkəb keçəcək. Bəzən hətta elə hallar olacaq ki, onlar hər şeyin məhv olduğunu, öz illərinin özlərinə düşmədiyini və bir daha dirçələ bilməyəcəklərini düşünəcəklər. Lakin zamana uyğun taktiki gedişlər etməklə, həmin burulğandan az itki verməklə qurtula biləcəklər. Bu istiqamətdə onlara təcrübəli şəxslərin də köməyi dəyə bilər. Yazın ortalarında adi bir təsadüf nəticəsində şəxsi talelərində yaranmış böyük dönüş isə öküzləri xeyli məmnun edəcək. Belə məqamlarda müvəffəqiyyətdən baş gicəllənməsi planları alt-üst edə bilər. Əksinə, atalar misalımızda göstərilən ağac baz verdikcə başını aşağı salar prinsipinə köklənmək lazım gələcək. Astrologiyaya əsasən öküzlər tənbəl deyil, amma o qədər nizamsız iş görürlər ki, bəzən məqsədlərinə gedən yolu yarımçıq saxlamağa məcbur olurlar. Öküz ili isə belə şeyləri sevmir. Deməli, istər fəaliyyətdə, istərsə də qarşılıqlı münasibətlərdə qayda qanuna və ənənələrə riayət etmək lazım gələcək. Öküzlər ilin ilk yarısını kasıbçılıq, müəyyən qədər kasıbçılıq şəraitində başa vursalar da, heç ehtiyac içində də yaşamayacaqlar. Çünki ilin ikinci yarısından etibarən onlar şəxsi büdcələrində fantastik irəliləyişlərə nail olacaqlar. Hər şeydən öncə yadda saxlamaq lazımdır ki, öküz ili sizin ilinizdir və digər illərə nəzərən hamıdan şanslı, hamıdan güclü, hamıdan enerjili olacaqsınız. İliniz uğurlu olsun, məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.